Xəbər verdiyimiz kimi Lökbatan Qobu Park 1 yaşayış massivində bugün səhər saatlarında baş verən güclü partlayış və yanğın faciə ilə nəticələnib. DayAz xəbər verir ki, ilkin məlumatlara görə hadisə zamanı eyni ailəyə aid 2 məktəbli uşaq və onların anası dünyasını dəyişib. Kömək məqsədi ilə hadisə yerinə daxil olan 65-70 yaşlarında bir kişi də tüstüdən boğularaq həyatını itirib. Onun həyat yoldaşı isə tüstüdən zəhərlənmiş vəziyyətdə xəstəxanaya yerləşdirilib. İlkin ehtimallara əsasən partlayış mənzildə quraşdırılmış kombidə yaranan nasazlıq nəticəsində baş verib. Qonşuların sözlərinə görə partlayışdan dərhal sonra mənzil qısa müddətdə alova bürünüb. Əraziyə cəlb olunan aidiyyatı qurumlar hadisənin dəqiq səbəblərini araşdırırlar. Payız-qış mövsümündə əhali istilik sistemindən və kombidən istifadə etdikləri üçün təhlükəsizlik məsələsi gündəmə gəlir. Bəs kombi partlayışlarının qarşısını almaq üçün nə etmək lazımdır? Mütəxəssislər bildirirlər ki, kombilərdə baş verən partlayışların əsas səbəbləri qaz sızması, baca və tüstü kanalının tutulması, cihazın daxilində su təzyiqinin normadan çox artması, elektrik sistemində qısa qapanma və kombinin qeyri-peşəkar şəkildə quraşdırılması ilə bağlı olur. Qaz sızması zamanı otaqda toplanan yanıcı qazın alışması isə bu cür ağır nəticəli partlayışlar üçün əsas risk faktoru hesab edilir. Təhlükəsizlik üzrə mütəxəssislər vətəndaşlara qaz cihazlarından istifadə zamanı xüsusi ehtiyatlı olmağı tövsiyə edirlər. Onların sözlərinə görə kombiyə ildə ən azı bir dəfə peşəkar servis tərəfindən texniki baxış keçirilməlidir. Bu zaman qaz sızdırılması, baca çəkisi və boruların vəziyyəti yoxlanmalı. Cihazın ümumi iş prinsipi test edilməlidir. Qaz iyi hiss edildikdə isə dərhal kombi söndürülməli, qaz kranı bağlanmalı, elektrik açarlarına toxunmamalı və dərhal 104 qaz xidmətinə məlumat verilməlidir. Mütəxəssislər bildirirlər ki, kombinin quraşdırıldığı yerdə havalandırmanın daim açıq olması həyati əhəmiyyət daşıyır. Çünki qapalı və havasız məkanlar partlayış riskini daha da artırır. Bundan başqa su təzyiqinə nəzarət olunmalı, manometrin göstəricisi 1-2 bar aralığında saxlanılmalıdır. Təzyiqin tez-tez yüksəlməsi cihazda nasazlıq olduğunu göstərir və dərhal ustaya müraciət olunmalıdır. Bundan əlavə, evlərdə karbon monoksid detektorunun quraşdırılması tövsiyə olunur. Bu cihaz tüstü və qaz sızmasını erkən aşkar edir və vaxtında xəbərdarlıq edərək insanların həyatını xilas edə bilər. Mütəxəssislər həmçinin qaz cihazının yalnız rəsmi və ixtisaslı ustalar tərəfindən quraşdırılmasını vacib hesab edirlər. Çünki qeyri-peşəkar montaj kombi partlayışlarının ən çox rast gəlinən səbəblərindəndir.